vaxtınız xeyir. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin rezerv müəllimi İsmailova Qutayisi. Bugün sizlerle birlikte daimin 6 iyun tarixində keçirilmiş sınağının izahına baxacağız. Elə isə gəlin çox vaxt itirmədən sınağa baxaq. İzahlara baxaq. Bir dəqiqə sizin üçün bir nömrəli sualdan başlayacağım. Bir nömrəli sualda qeyd edilir ki, ata ile oğlun yaşları cəmi 40. Ata ile ananın yaşları cəmi 55. Ana ile oğlun yaşları cəmi 35. Gəlin ilk öncə ben bunu bir işarələmə ilə təsdiq edeyim. Atanın yaşını x qəbul edəcəm. Ananın yaşını y qəbul edəcəm. Və oğlun da yaşını z qəbul edəcəm. Onda dediyini hamısına bir-bir yazıram. Ata ile oğlun yaşları cəmi, yəni x ile z'in cəmi 4'dür. Ata ile ananın, yani x ile y'ın cəmi 55'dir. Ve ana ile oğlun cəmi, yani y ile z'in cəmi 35'dir. Bunu sadece bir sistem tənliği ile həll edeceğim. Ortadan bir xət çekirəm ki, daha aydın olsun size. Ve tərəf tərəfə toplayacağım. X üstüne gəl z, üstüne gəl x, üstüne gəl y, üstüne gəl z, üstüne gəl y, üstüne gəl z. Bərabər və sağ tərəfi də eyni qayda ilə toplasam, 55'in üzərinə 35 gələndə eləyəcək. 90, 90'ın üzərinə 40 gələndə təbii ki eləyəcək 130. Və sadələşdirmək varam. Fikir verirsiniz, burada 2 dənə x var. 2 dənə y var. Və 2 dənə də z var. Və bərabər 130'a. Mən ikiləri mötərizə kənarını çıxarda bilərəm. Bərabər olar 130'a. Ve x üstüne gel, y üstüne gel, z'imiz de buradan bellidir ki, 132'ye bölende 65 edilecek. Ve bizden onların üçünün birlikte yaşları cəmi neçiydi? Soruşurdu, onların üçünün yaşları cəmi elə 65 olacak. Loru qayda ilə asan yolunu deyim. Sadece 55'in üzerine 40 gelirik, üzerine 35 gelirik, 130 alırıq ve 130'u da 2'ye bölürük. Məktəb qaydasıyla bu üsula həll olunur. Sadəcə daha aydın aşkar görməyiniz üçün tənlik üsulunu da yazdım. Elə isə növbətiyə keçək. İki nömrəli tənlikdə bizə deyilir ki, 6 il sonraki yaşı 4 il əvvəlki yaşından 6 dəfə çox olan Türkanın bugün neçə yaşı var? Türkanı qeyd edirəm. Türkanın yaşını x götürəcəm. 4 il əvvəlki yaşı deyilirsə, onda x-dan 4 çıxacağım və 6 il sonraki yaşı deyiləndə təbii ki x-in üzərinə 6 gələcəm. Deyir ki 6 il sonraki yaşı, yəni x üstə gələk 6, 4 il əvvəlki yaşından 6 dəfə çoxdur. Yəni x çıxılsın 4-ü də 6-ya vuracağım. Və sadəcə hesablama apararaq Türkanın yaşını tapa bilərəm. Elə isə hesablamamıza apararaq. Sadəcə sadələşdirmə apardım burada. 5x-imiz bərabər olar 30-a, x-imiz də bərabər olar 6-ya. İndi hal-hazırda Türkanın 6 yaşı olduğunu bildik. Elə isə növbətiyə keçək. Bir dəqiqə. Aha. Üç nömrəli tapşırıqda bizə deyilir ki, bir yardım kampaniyasına 28 nəfərin bir qismi 5 manat, digər qismi isə 10 manat verərək qatılıb. Kompaniyada 165 manat pul toplandığına görə, gəlin belə eləyək, mən 5 manat verən insanları X qəbul edirəm və 10 manat verən insanları da Y qəbul edirəm. Sadəcə işarələmə apardım burada. Bilirəm ki, cəmi cümlətanı 28 nəfər var. Və onun bir qismi 5 manat, digər qismi isə 10 manat verib. Gəlin onda 5 manat verənlərin verdiyi pulu cəmini tapaq, yəni 5x-a vuraq. Üzərinə 10 manat verənlərin cəmi verdiyi pulu tapaq, yəni onu y-a vuraq. Və cəmi cümlətanı 165 manat toplandığına görə bunu da 165-ə bərabər edib bir sistem tətbiq elədik. Gəlin eləsə sadələşdirmə buraq rahatlığından həll olmasıdır. Heç 5 aşağını 5-ə də ixtisar apara bilərəm. Gəlin istəyirsiniz aşağını 5-ə ixtisar apararaq həll eləyək. Bu dəfə də sistem tənliyin başqa bir metodu ilə qarşınıza çıxın.
5x yaparsak 5x'i 5'e bölende 5, yani x, üstte gel 10y'i 5'e bölende 2y ve 165'i de 5'e bölende 3 defa düşür, yani 33. Bu kadar sadeydi. Buranı menfi 2'ye de vurabilirim ya da taraf tarafa çıkabilirim. İstirsiz böğütten küçüğü çıkak taraf tarafa. Onda x üstte gelsin 2y'dan çıkaram x'e, çıkaram y'i beraber ilerim. 33'ten de çıkaram 28'ini. Ve burada x'lar gider, y kalar. 33'ten de 28 çıkanda tabii ki 5 1 yadı, yani 5 alınacak. Mən y'ı tapdım. Yani 5 nəfər 10 manat vererek katılmıştı. Ona görə cavabımız C oldu. Növbəti keçəyli isə. Bir dəqiqə. 141'den sonra gələn 42 ardıcıl tək ədədin sonuncusu neçədir? Bu məsələni eləmək, bu məsələni eləmək üçün ilk öncə nəyi diqqətinizə çatdırmalıyam? Məsəl üçün normal ədədlər yazılanda 1, 2, 3, 4, yəni 4-ə qədər yazılanda 4 dənə rəqəm olmuş olur. Yəni 4 sayda rəqəm var. Amma məsəl üçün təki və ya cütü saysam 1, məsəl üçün 3 təklər, onda 2 rəqəm olacaq. Eyni qayda ilə cütü saysam da 2, 4. Onda da 2 sayda rəqəm olacaq. Bu o deməkdir ki, yəni əgər 42 ardıcıl tək ədəd deyirsə, onda demək ki, 80, yəni 42-ni 2-yə vururuq. Yəni 84 ədəd rəqəm sayacağıq biz bu sırada. Və 141 dənəsi varsa, üzərində də 84 dənə rəqəm gəlsək, 5, 2, 225 sayda rəqəmimizi alacağıq. Yəni sonuncu rəqəmimiz 225 olacaq. Bu qədər sadə idi, rahat idi, müdəlirəm, aydın oldu. Növbəti keçək. Burada bizə deyilir ki, 12 vərəqli və 20 vərəqli cəmi 14 dəftərin cəmi 200 vərəqi var. Tamam. 12 vərəqli, yəni x 12 vərəqliləri, 12 vərəqliləri x ilə işarə eləyirəm. 20 vərəqliləri y ilə işarə eləyirəm. Bilirəm cəmi cümətanı 14 dənə dəftərim var. Yəni x üstə gəl y-miz 14-dür. Vərəqlərinin sayı 200-dür. Demək, əgər 2 dənə 12 dənə vərəqli dəftər varsa, cəmi vərəqləri tapmaq üçün 12-ni x-ə vuraram. Eyni qayda ilə 20 vərəqli dəftərlərində vərəqlərin sayını tapmaq üçün 20-ni onun sayına vuraram, yəni y-ə vuraram. Bərabər də 200 dənə cəmi vərəqimiz olur. Bu tip məsələlərdə biraz qarışıqlar da var. Səhifə də deyə bilər, vərəq də deyə bilər. Səhifə deyəndə təbii ki, bilirsiniz, bir vərəqdə iki səhifə var. Ona görə hesablamalıyıq. Burada ikisi də vərəq dediyi üçün heç bir dəyişikliyi aparmadıq. Sadəcə bu tənliyi həll eləyərək rahatlıqla həll eləyə bilərik. Mən yuxarını mənfi 12-yə vurmaq istəyirəm. Mənfi 12 x çıxılsın 12 y bərabərdir. 14-ü də 12-yə vuranda. -168 eləyir. Yəni mənfi 168 eləyəcək yuxarı. Aşağıda da 12 x üstə gəlsin 20 y bərabərdir 200 var. Sadəcə hesablama aparsam bunlar təbii gedəcək 20 y-dan 12 y çıxanda 8 y qalacaq. 200-dən də 68 çıxanda 32 qalacaq ki, y-miz də bərabərdir 4 olacaq. Bizə neçəni soruşur? 12 vərəqləri soruşur. Cəmi 14 dənə dəftər var. Əgər 4-ü 20 vərəqlidirsə, onda onu da 12 vərəqli olasıdır. A variantı oldu. Bu qədər sadə bir izah idi. Növbətiyə keçəyliksən. Çox getdim deyəsən. Yoxsa xeyr. 6 nömrəli çalışmada bizə deyilir ki, Rauf saat 8:20-də evdən çıxıb şöbəyə getdi. O 9 saat işlədi. Rauf evdən şöbəyə getməyə və qayıtmağa 40 dəqiqə vaxt sərf etmişsə, o saat neçədə evə qayıtdı? İlk öncə nə edirik? Hamısını yazıram. Deməli, evdən çıxanda 8:20 idi. Şöbəyə getdi. O 9 saat işləyir. Demək, işləyir 9 saat. Evdən şöbəyə getməyə və qayıtmağa ikisinə bir yerdə 40 dəqiqədə vaxt sərf edir. Get, qayıt.
10'da neçədə evə qayıdır? Sadəcə biz 8.20-nin üzərinə 9.40 gəlməliyik hesablama aparmalıq. Ya belə eləyin, 8.20-nin üzərinə, yəni ilk 40 gələk, təbii ki 60 eləyəcək. 60'ım da bizim bir saat deməkdir. Bir, yəni 8 olmayacaq, 9 olacaq və üzərinə də 9 saat gələndə 18.00 eləyəcək ki, axşam 6'da evə qayıtdığını artıq biz biləcəyik. Növbəti gecə eləyəsəm. Velosipedçi müəyyən məsafəni getməlidir. O, hər 4 kilometr məsafəni 40 dəqiqəyə gedir. 15 dəqiqə istirahat edir. Velosipedçi gedəcəyi yerə 8 saata çatırsa, o nə qədər məsafə gedib, tamam? Biz bilirik ki, 4 kilometr məsafəni 40 dəqiqəyə gedir, 15 dəqiqə istirahat edir. Toplamda 4, onda 4 kilometr məsafəni getmək üçün nə qədər vaxt sərf edir? Təbii ki, 40-ın üzərinə 15 gələcəyik. Eləyəcək 55 dəqiqə. 9 saata çatır. Və mən həmişə deyirəm, sonuncu 15 dəqiqəni mütləq çıxmaq lazımdır. Çünki hərəkət icra olunub qutarandan sonra mən onsuz da dincəlməyəcəm. Hərəkət bitdikdən sonra, müəyyən məsafəyə çatdıqdan sonra niyə görə dincəlim ki, deyilmi? Ona görə 8 saatı əvvəlcə ilk öncə dəqiqəyə çevirək. 480 dəqiqə olacaq. Bu tip məsələlərdə mən həmişə də qeyd elədiyim kimi, ilk öncə bu son atılacaq addımı, yəni son gediləcək 40 dəqiqəni, çünki axı bayaq da dediyim kimi, biz hərəkət sona çatdıqdan sonra istirahat eləmirik. Onsuz da hərəkət bitmiş sayıldığı üçün o etdiyimiz istirahat hərəkətə daxil edilmir. Ona görə mən bu 480 dəqiqədən mütləq bu 40 dəqiqəni çıxmalıyım. Yəni sonuncu hərəkəti çıxmalıyım. Eləyəcək 440 dəqiqə. Aha. Və bu 440-ı da 55-ə bölürəm ki, görüm hərəkət neçə dəfə təkrarlanır. 55-ə 440-ı da 55-ə böləndə 8 eləyəcək təbii ki. Hərəkət 8 dəfə təkrarlanır. Və 8 dəfənin 8 dəfənin hamısında 4 kilometr məsafə qət eləyir. Təbii ki, olacaq 32 kilometr. Və o sonuncu 40 dəqiqədə də, sonuncu o 40 dəqiqədə də 4 kilometr məsafəni qət eləyir. 32-nin üzərində 4 gəlirik. Eləyir 36 kilometr. Cavab C variantı. Növbəti keçəyə isə. Səkiz nömrəli məsələdə bizə deyilir ki, eyni məsafə ilə basdırılmış 4 dirək arasındakı məsafə 15 metr olarsa, 9 dirək arasındakı məsafəni, bunu istəyirəm elə göstərərək eləyim, bu tip məsələdən oxşarı bir dəfə də düşmüşdü. 4 dənə dirək deyək ki, biraz dirəkləri böyük edəcəm sizin üçün. Baxın, 4 dirək arasında 1, 2, 3, 3 hissə var. Yəni, dirəklərin sayından bir vahid az hissəmiz olacaq. Və aralarındakı məsafəni də tapmaq üçün 3-ü 15-ə vurmağımız bəsdir. Çünki arasındakı məsafə 15 kilometrdir. Dörd dirək arasındakı məsafə 15-dir. Ona görə mən o 15-i 3-ə bölüb, bir dirək arasındakı məsafəyə tapıram. Burada səhv yazdım. O da olur 5 metr. Aha. Və sonra bizə istəyir ki, 9 dirək arasındakı məsafə neçə kilometrdir? Onu tapın. 9 dirək arasındakı məsafəni tapmaq üçün də təbii ki, 9 dirək varsa neçə hissə olacaq? 8 hissə olacaq. Və 8-i də sadəcə 5-ə vururuq. 40 metr eləyir. Burada metr yazılmayır. Və cavabımız da Y variantı olur. Eləsə növbətiyə keçək. Rasim yaşca Elnurdan 3 dəfə böyükdür. Mən adları görən kimi, həmişə qeyd elədiyim kimi yazmalıyam. Çünki çaşma riski var. Elnurdan 3 dəfə böyük olduğu üçün Elnuru 2 qız, Rasimi də 3 qız qəbul edəcəm.
Əgər Rasim 2 il əvvəl, yəni Rasimin indi 3 qız yaşı var. 2 il əvvəl doğulsaydı, 3 qız üstəgəl 2 yaş olardı. Çünki mən əvvəl doğulsaydı sözünü ya da anadan olsaydı sözünü görəndə həmişə əvvəl elədiyimiz hərəkətin tərsini, yəni əvvəl sözünü çıxırdıqsa, indi toplayacağım. 2 qız üstəgəl 2. Və Rasim 2 il əvvəl, Elnur isə 2 il sonra anadan olsaydı. 2 il sonra anadan olsaydı isə Elnurun da yaşından 2-ni çıxmalıyam. Çünki az olacaq. Məsəl üçün, sizcə 2000'de dünyaya gələn insanın yaşı çox olar, yoxsa 2002'de dünyaya gələn insanın? Təbii ki, 2000'de. Ona görə əvvəl doğulsaydı deyəndə üzərinə gəldik, sonra doğulsaydı deyəndə çıxdıq. Bizə deyir ki, bu halda Rasim Elnurdan 4 dəfə böyük olardı. Yəni, 3 qız üstə gəlmiş, ikimiz bərabər olardı, 4 vurulsun, 2 çıxılsın 2. Sadəcə bu tərniyə həll eləyəcəyik, rahatlıqla tapacağıq onda. Yəni, həll eləyək. 3 qız üstə gəlsin 2, bir dəqiqə. Bərabərdir 4 qız, çıxılsın 8 və 3, 4 qızdan 3 qız çıxsa 2 qız qalır və ikisiniz də ona bərabər olur. Bizdən Elnurun yaşını istəyirdi, Elnurun da yaşı oldu. O da B variantı oldu. Növbəti keçəyə isə. Hal-hazırda 60 yaşı olan ana kızının yaşında olanda bakın. Ana bir de kızını qeyd edirik. İndi ananın 60 yaşı var. Kızının yaşını bilmirəm, x qəbul edirəm. Ana kızı yaşında olanda, yəni ananın x yaşı olanda, kızının yaşı indiki yaşının 2-də 1 idi. Yəni, indiki yaşını 2-də 1-ə vururum. Kızın indi neçə yaşı var? Sadəcə hesablama aparıram. Mən bilirəm ki, il fərqi heç vaxt dəyişmir. Yəni, bu nə qədər cavanlaşıbsa, bu da o qədər cavanlaşmalıdır. Ona görə ikisini də bir-birinə çıxıb bərabər edirəm. 60 çıxılsın ikisimiz bərabər olur. Təbii ki, birdən, vahiddən yarısını çıxanda yarısı qalacaq. Və 60-ı da burada tapanda x bölünmüş 2-nin üzərinə x gələcək. Və 2-də 3 x eləyəcək, o da 60-a bərabər eləyəndə. Və sadələşdirmə aparsam da x-i 40 alırım. Demək ki, qızının neçə yaşı var imiş, qızının indi neçə yaşı var deyəndə 40 götürəcək. Bu qədər sadə və rahat bir həll idi, deyirəm, xoşunuza gəlmişdir. Eləyəsə, növbəti keçək. Bir dakika. On bir nömrəli məsələnin həllində bizə deyir ki, Samir 2002-ci ildə 3 qız, yəni qeyd edeyim sizin üçün çaşmayasınız, 3 qız plus 5 yaşında, 2016-cı ildə isə 4 qız plus 10 yaşında. Baxın, mən ilk öncə neyinəməliyəm? Bu aralığı hesablamalıyım ki, görüm neçə il keçib. Təbii ki, 2010-a mən gələcəyə getmişəm, üzr sayın. Təbii ki, 2016-dan 2002-ni çıxanda bizə 14 il verəcək və bunlar arasındakı il fərqi də 14 olmalıdır. Ona görə 4 x üstə gəlinsin 10-dan 3 x çıxılsın 5-i tapıb 14-ə bərabər eləyirəm. 4x'dan 3x çıxanda x kalır. 10'dan 5 çıxanda 5 kalır. Beraberdi 14'e. X'i de buradan tapanda bize verecek 9. Bu kadar sade. İndi bize deyir ki, hani meselenin şartında bize deyilir ki, Samir'in tevellüdü neçədir? Bakın, Samir'in tevellüdünü tapanda bakın 2002. ildi. 2002. ilde neçə yaş olacağım? 3'ü 9'a vuracağım. 27, 27'nin üzerine de 5 geleceğim, eləcə 32. 2002-ci ilde 32 yaşında olan bir insan ya təvəllüdünü tapmaq üçün 2002'den 32'ni çıxıram. 0, 7, 9 kalır. Yani 1970-ci ilde dünyaya gelip bu insan. Növbəti keçəyləsən. Bir tane. Aha. Deyir ki, Arif babanın indiki yaşı. Arif baba. Qeyd eləməsəniz çaşma riski böyüyüdü. İmtahanda ikinci dəfə variant alınmayanda ikinci dəfə yazdığınızda vaxt itkisi olur. Ona görə mütləq bunu qeyd eləyin. Nəvələri Ləman və Nəzrinin. Aha. Deməli, Ləman ardıcıl olaraq desək 5 yaşındadır, Nəzrin də 7 yaşındadır. Neçə ildən sonra
Arif babanın yaşı, nəvələrinin yaşları cəmin yaşı və çox. Neçə il sonra deyin kimi hamısının üzerine x gəlirəm. Çünki hamı eyni qədər cavanlaşır, eyni qədər qocalaşır. Qocalır, daha doğru qocalaşır biraz. Səhv oldu. Və bizə deyir ki, babanın yaşı, nəvələrinin yaşları cəmin yaşı və çox olacaq. Ona görə babanın yaşını, nəvələrinin yaşları cəminin 3 dəfə artığına bərabər edir. Sadeleştirə ilə isə 76 gəl qısımız bərabər olur. 5-in üzərinə 7 gəlsəm 12 eləyir, 12-ni 3-ə vursam 36 təbii ki. X-in üzərinə x gələndə 2x eləyir, onu da vuranda eləyir 6x. Sadeleştirmə aparıram. 76-dan 36 çıxanda 40 eləyir, 6x-dan 2 çıxanda 5x eləyir. X-i də buradan tapıram 8. Deməli, neçə ildən sonra oldu? 8 ildən sonra bu münasibət ödənildi. Elə isə növbətiyə keçək. Aha. Bu tip məsələnin həllinə baxaq deyir. Bütün iki rəqəmli ədədlərin cəmi, onların hər birini 3 vaid artırdıqda alınan ədədlərin cəminin neçə vaid azdır? Mən ilk öncə bütün iki rəqəmli ədədləri tapmalıyam. Görün, neçə dənə iki rəqəmli ədədim var? Bir ən balacası 10-dur, ən böyük 99-dur. Rəqəmlərin sayını tapmaq üçün mən sonla başlanğıcı çıxıb üzərinə 1 gəlirəm. Təbii ki, burada 90 alasıyam. Demək 90 dənə ədəd var. Və 90 dənə ədədin hamısı 3 vaid artım. Yəni toplamda neçə vaid artım var? 270 vaid artım var. Və sonra deyir ki, alınan ədədlərin cəmindən neçə vaid azdır? Yəni ki, indiki cəmimiz əvvəlki ədədlərin cəminə neçə vaid azdır? Təbii ki, üzərinə 270 gəlmişəmsə, 270 vaid də az olasıdır. Elə isə növbətiyə keçək. Bir dəqiqə çox getdik. Əmin edirəm, yaxşı görürsünüz. Yuvarlaqlaşdırdıqda 18 min alınan ən böyük və ən kiçik ədədlərin fərqini tapın. Mən bunun sizə asan qızıl qaydasını demişdim dərsdə, əgər xatırlayırsınızsa. Nə qədər yuvarlaqlaşdırma varsa, baxın, 3 dənə rəqəm, 3 dənə 0, 5 oxşadı, 3 0 yuvarlaqlaşdırma, minə qədər yuvarlaqlaşdırma deyilir, minliklərinə qədər. Ona görə mən həmin o minlə bir çıxıram və cavabımızı avtomatik alıram. Fərq üçün, təbii ki, ədədlərin fərqi 999 olacaq. Amma inanmayanlar üçün sübut deyə bilərəm. Ən kiçiyi deyəndə 18 mindən 50 çıxırıq olur. 17950 və də ən böyüyü deyəndə 18 minin üzərinə 499 qayıram, eləyir 18499 və bu ardıcılığı çıxsanız yenə 999 alacaqsınız. Mən indi çıxmıram, inanmayanlar özü çıxıb yoxlaya bilər. Heç növbətiyə keçək. On beş nömrəlidə bizə deyilir ki, aşağıdakılardan hansı doğrudur? Baxın, mən demişdim, əgər bölmə vurmadısa kiçik, kiçik, böyük, böyükdür. Yəni, bölmə çıxmadısa kiçik, kiçik, böyük, böyükdür. İki yolunu da sübut eləyəcəm. Amma vurma üstə gəlmədisə kiçik, böyük, kiçik, böyük. Bu ayrı. Kiçik, böyük. Böyük, kiçikdir. Gəlin, elə isə istifadə edeyim ilk o qayda ilə ondan sonra. Baxın, burada ən böyüyü 22-dir. Demək, bölmə olduğu üçün elə ən böyüyü də z olacaq. Ondan sonra 18 gəlir, demək, x. Ondan sonra 12 gəlir, demək, y. Ən böyüyü z, sonra x, sonra da y. Cavabımız eləyir D variantı. Amma inanmayanlar üçün başqa bir yolunu göstərə bilərəm. Məsəl üçün, x bölünmüş 18-in hamısını 1-ə bərabər eləyirəm. Onda x-imiz, bir dəqiqə, x-imiz bərabər olur 18-ə. Y bölünmüş 12-ni 1-ə bərabər eləyirəm. Y-imiz bərabər olur 12-yə. Z bölünmüş 22-ni bərabər eləyirəm 1-ə. Yəni, hamısını eyni ədədə bərabər eləməliyəm. Z də bərabər olur 22-yə. Baxın, fikir verirsiniz. Artıq görürəm, z hamısına böyüdür. Sonra x, sonra y. Və D variantı bu qədər sadə idi. Növbətiyə keçək eləyirsə. Deyir ki, Elşad 6 addım irəli, 2 addım geri getməklə cəmi 61 addım atmışdır.
Baxın, cəmi cümlədə 61 addım atıb. Yəni 6 addım irəli atıb, 2 addım geri atıb, toplamda 8 addım atıb və ümumilikdə 61 addım atıb. Elşad durduğu yerdə neçə addım irəli düşmüşdür? Mənə lazımdır ki, hərəkət neçə dəfə təkrarlanıb, deyil mi? Mən bilirəm ki, mən hər hansı bir nöqtəyə çatmaq istəyirəmsə, o irəli atılan addımı atıram, amma geri atmıram. Çünki belə əgər geri, sonda o gerini atmış olsam, o hərəkətim əsla bitməz. Ona görə 61-dən həmin o 6-nı çıxıram. Və cavabımız nə eləyir? Bir dəqiqə. Bir dəqiqə. Aha. Bu 6-nı çıxmalıyam. 55 alınmalıdır. Amma ki bu məsələdə bunu eləməyəcəm. Çünki bizə nəyi soruşur? İrəli düşmüş məsələsini soruşur. Ona görə mən ilk öncə bu 61-i, yəni atılan addımları bu 8-ə bölürəm. Böləndə təbii ki 7 düşəcək. Qalığımız da 56 olduğu üçün 5 olacaq. Demək, hərəkətimiz 7 dəfə təkrarlanır. Və bizdən irəli düşmüşdür. Baxın, 6 addım irəli, 2 addım geri, toplamda 4 addım irəli düşürəm hər dərəfəsində. Ona görə 7-ni 4-ə vurub, tapıram ki, 28 dəfə irəli düşmüşəm. Və sonuncu bu 5-ə qaldığında isə mən həmin o 5-i irəli atacağım. Çünki mən gərək 6 addım irəli atam ki, sonra geriyə addımlayam. Ona görə bu da irəli düşmüş sayıldığı üçün toplamda 33 addım eləyəcək. Bu da B variantı eləyəcək. Eləsə növbəti keçək. Bir dəqiqə bunu silim. Deyir ki, yaşı 2 rəqəmli AB ədədi olan birinin 27 il əvvəlki yaşı, yəni AB-dən 27-ə çıxacağım, 5-ə bölünən B ədədidir. Baxın, 5-ə bölünən, deyirsə, mən bu məsələnin izahını video dərslərimizi də vermişdim. Ya 0 olacaq, ya da 5 olacaq. 0-ı qoya bilmirəm, çünki əgər bura 0 qoysaq, onda AB ədədi 2 rəqəmli deyil, bir rəqəmli ədəd olacaq. Ona görə onu qoya bilmirəm. Ona görə tapıram ki, A ədədimiz 5-dir. Sadəcə 5, 50 üzəri gəlsin. Yəni, bunun üzərində xətt var. Ona görə onu 5-ə vuranda 50 eləyir. Üzərinə B gəlirik, çıxırıq 27-sini, bərabərləyirik. 10, B, üstə gəlinsin 5. Sadələşdirmə aparsam, çox rahatlıqla alacağım 9B, 50-dən 27 çıxsam 23, 23-dən 23-dən də 5 çıxacağım, eləyəcək 18 və B-mizi 2 tapacağım. İndi biri 2-dir, biri 5-dir, 25, indi onun yaşının rəqəmləri cəmini tapmaq tələb olunurdu. Tapanda da C variantını alıram. Eləcə növbətə keçək. İsmail, bir dəqiqə. Çox getdim. Aha. Deyir ki, İsmail 60. Uşaqları isə 9, 12 və 4 yaşındaydı. İsmail. Uşaq 1, uşaq 2, uşaq 3 ilə belə işarələyirəm sizin üçün. Neçə ildən sonra? Sonra dediyi üçün hamısının təbii ki, yaşları toplanmalıdır. İsmailin yaşı uşaqlarının yaşları cəminin ikimisinə bərabər idi. Tamam. Elə isə gəlin eləyin. 60 üstə gəl x bərabərdir. 2 vurulsun uşaqların yaşları cəmi. Və x, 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 3x eləyir. Sadələşdirmə aparacağım sizin üçün. 9-un üstünə 12 gəlində 21 eləyir. 21-ün üstünə 4 gələndə 25 eləyir. Həmin o 25-i də 2-yə vuranda 50 eləyir. 2-ni də 3x-ə vuranda 6x eləyir. Elə isə 5x bərabərdir. 10 tapıram. X-imiz də bərabər olur 2. Demək ki, 2 il sonra bu münasibət ödənəsidir. Növbəti keçək. Video biraz uzun oldu bu dəfə. Başa düşürəm. Hamı səhv yazdığı suallara baxacağı üçün məncə problem olmaz. Günel 19, Fatma 2A plus 1 yaşındadır. Günel 4A plus 2 yaşında olanda, gəl qeyd eləyək ki, çaşmayaq. Günelin 19 yaşı var. Fatmanın da 2A plus 1 yaşı var. Günel 4A plus 2 yaşında olanda, Fatma neçə yaşında olacaq? Bunu eləmək üçün, mənə buranı istəyir, bura bir x qoyuram.
Bunu eləmək üçün mən bilirəm ki, yaşları fərqi əslə dəyişməyəcək. Yəni 19 çıxılsın, 2 A çıxılsın birimiz bərabər olmalıdır. 4 A üstə gəl 2 çıxılsın, X A. Yəni X-i tapaq buradan. X-i tapanda 19-dan 1 çıxanda təbii ki 18 eləyəcək. 18 çıxılsın 2 A'dan da. Mən çıxmalıyam 4 A'nı. Deyəsən səhv elədim. Bəli, burada biraz səhv işlətdim. Bir dəqiqə. Daha dürüst yazım. Deməli, burada 18 çıxılsın 2 A eləyir. Burada da 4 A üstə gəlsin 2 çıxılsın X eləyir. Mən X-i tapmaq üçün elə deyək 4 A üstə gəlsin 2-dən 18 üstə gəl 2 A yazmalıyam. Yəni bu ifadəni çıxmalıyam. Çünki azalan çıxılan fərqdir. Azalanı, çıxılanı tapmaq üçün azalandan fərqi çıxmaq lazımdır. X-i də burada tapanda olur. 6 A çıxılsın 16. Y variantı eləyir. O qədər sadə idi. Növbətə keçək. Sonuncu məsələmizə keçək. Nəhayət ki, hamının səbirsizliklə gözlədiyi məsələdir məncə bu məsələ. Bir dəqiqə aşağı çəkim. Aha. Deyir ki, 5 il əvvəl 12 nəfərlik sinifin yaş ortalaması 15 idi. Baxın, 12 nəfər var cəmi. Və 5 il əvvəl, məsəl üçün, mənim bugün 20 yaşım varsa, 5 il əvvəl 15 yaşım var idi. Bu 12 nəfərin hamısına aiddir bu. Yəni, bunlar cavanlaşanda 12 vurulsun 5 qədər, yəni 60 qədər cavanlaşıb yaşlarından əysilib. Yaş ortalaması 15 idi. 12 nəfərin yaş ortalaması, yəni yaş ortalamanı tapanda yaşları cəmini bir dəqiqə, saylarına bölürük. Və yaş ortalamasını tapırıq. Yəni, elə isə baxalım. Sayları 12-dir. Yaşlarının cəmini bilmirəm. Və bilirəm ki, yaş ortalamaları 15-dir. Mən onda yaşlarının cəmini tapsam, 15-i 12-yə vurarım. On eləyəcək. Deməli, yaşlarının cəmi 210-dur. Bu ifadəni tapdım və bilirəm ki, belə deyim, 5 il əvvəlki yaşları cəmi 210-dur. Onda mən bu ilki yaşları cəmini tapmaq üçün üzərinə gəlməliyəm. Bir dəqiqə. Hesablama səhvi. Mənim artıq adətim olub. Üzürlü sayın. 15-ni 12-yə vururam. 60 niyə yazdığımı özüm də bilmirəm. Ora üzürlü sayın. Bəzən olur biz müəllimlərdə də. Aha. Onda yaşları cəmini tapdıq nə qədər? 180. Baxın. 5 il əvvəlki yaşları cəmi, yəni 60 az, yaş az 180-ə bərabərdir. Onda bugünkü yaşlarını tapmaq üçün 180-in üzərinə həmin o əvvəl itirdiyimiz 60 ili gəlirəm. Eləyəcək 240. Bu da Y variantı olacaq. Bu qədər idi. Bugünkü sınağımızın da izahı, ümid edirəm, xoşunuza gəlmişdir izah. Növbəti sınaqlarımızda, növbəti izahlarımızda görüşənə qədər mən Dost Akademi Təlim və Tədris Mərkəzinin rəzid müəllimi İsmailova Qutayis idim. Növbəti sınaqlarda görüşənə qədər ümid edirəm, imtihanlar sizin üçün uğurlu olar. İmtihanda sizə uğurlar arzulayıram. İmtihana çox az qalıb, hamınızdan işinizə məsuliyyətli olmağı arzu edirəm. Sağ olun, salamat qalın.